Cens hayır olsun. Ben bugün bir seher seher, bir de gün orta. Başka tanlar barada kifayet kadar nasihatli sözler dedim. Lakin başka tanlar hiç de dayanıp susmak, durdurmak veyahut da bazı tabirle deysek yavaşlamak fikrinde değiller. İnsan gerek ne derecede düşüncesiz insan olsun ki kör gözünün karşısında 1 milyon Qarabağ didergin eleyip salalar bu çöllere 28 ildir ki baş qatmaqla o didərginin başını qatalar. Və insan nə qədər şuursuz olmalıdır ki özü didərgin ola ola həmin hadisələrin içində ola ola 28 il dayana gedə başın qoşa baş qatanlara. Bədbəxt ol, hadisənin içindeydin desən. Sen özün oradaydın, daha yazık. Ay bedbəxt insan, ay ağlını Allah alıp başına daş salmış insan. Bak sen özün oradaydın. O hadiselerin içindeydin. Bakıram, indi bak uzanmıştım ki sanki hoşbəxt olan bir dəfədə mən doyunca yuxucu görəm. Yenə yatabilmədim. Durup gəlib açmışam bu zəhrimara qalmışı, Allah bunu xaraba qoysun. Bu, çox-çox millətlərin evini yıxıb, bizim də evimizi yıxmaqda davam edir. Bax, bax, bu Facebook və yaxud da YouTube. Baxıram, yenə, elə yazma, yenə həmən şu, həmən baş qatmadır, yenə kirmirlər. Sürət bunu dedi, niyə dedi? Elçi bəyi niyə devirdi? Yenə də həmin temadır. Üstündən 3-4 saat keçməyib dediklərimi. İndi baxıram, hansısa bir qadın səsidir. Sərdar Cəlaloğlu onunla əlaqəradır. Sərdar Cəlaloğlu ona cavablar verir. Bax, həmin Surət Hüseynov barədir. Əşi, bu qadının qızın bir sahibi yoxdur. Bir yəsi yoxdur bunun desin ki, abala, bu milləti niyə qırdırırsınız bir-birinə? Niyə qırdırırsınız? Mənə də çoxları telefonla zəng eləyir. Özləri də buradan eşidirlər. Bir deyirlər, bir neçədirlər. Çoxları zəng eləyir, çoxları WhatsApp-la əlaqə saxlayır. Bax, sizlərə nə deyirəm? Elə o jurnalçılara da onu deyirəm, başqa sözü demirəm. Başqa söz demişəmsə çıxarsınlar, qoysunlar ortaya. Həmişə ekrandan, efirdən nə deyirəm, sonra deyirəm ki, kişi, ay anam, ay bacım, ay insan, baş qatma, bu milləti bir-birinə qırdırma. Məni şəxsən tanıyanlar, istər İlçi Bəyçi olsun, istər Surət Hüseyin olsun, yaxşı xatırlayırlar ki, 5 il, 6 il bundan qabaq mən hansız jurnalçılarından qırğını göyə qaldırırdım ki, bu müharibə iştirakçıları arasına qırğın salıb qırdırmayın, bəsdirin. Hamısı eşidir mən. Hamısı eşidir. Nə qədər ola? Bala, sizi şeytan kiriyə tutu. Şeytan sizi kiriyə tutu. Nə istəyirsiniz? İstədiyiniz odur ki, kimsə kimisə burada vursun, öldürsün Bakıda. Siz aralıdasınız hamınız. İstədiyiniz olsun kimsə kimisə əsəbləşsin, vursun, öldürsün Bakıda. Geçsin, geçsin türməyə. Ondan sonra tasabasanız yatsın. Yatmayacaq. Qanınıza bələdə baxın. Yatmayacaq. Ondan da sonra başlasınız həmin hadisəni çöğürtatı, vurtatı eləmək. Yenə bölüşəksiniz. İki tərəfə, biriniz ölən tərəf olasınız, biriniz də öldürən tərəf. Öldürəni biriniz tərifləyəsiniz ki, orra yaşasın kişiydi. Öləni də biriniz tərifləyəsiniz, yox o öldürən satqınıdır. Bu cür adam öldürdü. Nə istəyirsiniz?
Ne istiyorsunuz? Tekrar eyleyirəm. Hemen insanların birinin Qarabağda bir qamış taxalı kalmadı. Olmuyor. Hiç anadan gelme olmuyor orada. Sərdar Cəlaloğlu'nu mən nisbətən həmişə siyasi ictimai sabitliyin tərəfdarı hesab etmişəm. Görürəm də burada hamını mən izləyirəm. Ay qanışdı mı? Hə Allah haqqı. Mənə Haydunuşdan başqa kim deyir ki axtaran. Baxın. Baxın. Bax Haydunuşlu. Bax. Trollarınız belədir. Bax Amerikadan yenə zəng eləyir. Plus 1 484 299 79 59. Siz o cür mənfurluqlara əl atırsınızsa, belə-belə insanların umuduna qalmışsınız, deyirsiniz. İnsanların əsəblərini neştər olub dağıdırsınız, deyirsiniz. O, Sərdar Cəlaloğlu'nun çıxışından görürəm ki, kimsə zəng eləyib ona bir qadındır. Nə soruşubsa, o da sürət niyə indi danışmağa başladı deyə ona cavab verir, izah eləyir. Və o da götürüb onu paylayıb ki, cavab verir. Sərdar Cəlaloğlu'na mən cavab verirəm. Sərdar bəy, əvvəla gecən xeyir. İkincisi, sən özün yaxşı bilirsən və orada da bir sözün oldu, xoşuma gəldi. Özün yaxşı bilirsən nələr baş verdiyini. Sənə durub kiminsə dərs deməyə ədəbsizlik olar. Ədəbsizlik olar kiminsə dərs deməyə sənə. Sən özün çox qəşək bilirsən, bütün olayların içindəsən, hər şeydə yaxşı başa düşsən. Bəs başı nəcür qalsınlar? Deyirsən ki, Sərdar bəy, Sürət Hüseynovu heç kim çağırmayıb, vadar eləməyib. Yox, orada sərt deyirsən. Sürət Hüseynovu 2 ildir dayanıb durmadan özün lezvalıyı çır-çır çığırıb çağıran, elə birincisi sənin öz qardaşın Qurban Məmmədovdur. 2 şeydən biridir. Ya sən qardaşının o çıxışlarına baxmırsan, adamın başının üstündə Allah var da, danışanda ədalətlə danışarlar. Ya Qurban Məmmədovun çıxışlarına xəbərin yoxdur, baxmırsan, heç onun səsi gələn hissəyəni o dəqiqə ötürürsən, ona görə xəbərin yoxdur. Ya da xəbərin var, nəzər almırsan. Sürət Hüseynovu çıxsın ekrana danışsın tələbini qoyan bir nömrəli şəxs Qurban Məmmədovdur. Və Qurban Məmmədovun da ekranında özünü yevlaqlı rəhim kimi təqdim edən bir kəs də aslı, kəsli, bağladı, dağıtdı, dağıtdı dünyanı. Mən də Sərdar bəy çörəyi qulağıma bir yemirəm axı. Mən də bilirdim ki, onu qəsdən çəkirlər ki, vadar eləyirlər ki, o danışsın, indi də bu bəhanə ilə, surətə cavab bəhanəsi ilə bir 28 ildə bugündən sonra başqataq. Ona görə də, bax, o bəhanəni verməmək üçün mən çıxdım ki, surət mən, buyurun, nə sualınız var, verin, mən cavab verim. 2 dəfə belə hal baş verdi. Mənim də danışıqlarım pozmuram. Hər ehtimala qarşı gələcək istintaqım üçün fark saxlayıram buradakı kim məni dindirsə kimliyindən asılmalar. Barmağımı uzadacağım ki, Facebook'dadı o verdiğiniz sualın cavabı. Açın orada canlı çıxış eləmişəm. Orayla gedin danışın. İttihamdır, oradan kömlüyün qoyun. Subutdur, oradan kömlüyün qoyun. Mən danışanda gizim danışmam. Çıxıb mən cavab vermişəm ki, surət mən. Nə sualınız var, verin mənə. Və sonra da axtarmışım. Axtarmağa da bilirsən ki, imkanlarım var. Mən dünənin çağası deyil, amma məni tanıyan olmaya. Yevlax, Mingəçevir, Gəncə, Bərdə, hamısının o ərazini qatdıq bir-birinə, bütün sürətçilərdə, bütün ilçibəkçilərdə. Yevlaxda heylə adam olmadı. Yalan oldu. Kim idisə o adam, Allah bilir, özünü o cür təqdim eləmişdi. Bax, belə olurdu deyə Sərdar bəy. Mən istəmirdim ki, başqatmalar təzəndən başlasın. Qurban çağırım onu.
Kurban kirim irdi ki çıksın Surat Hüseyinov danışsın. Ve nihayet ki danıştı. Ve o dəqiqədə görürsünüz, mən düz deyirdim o vaxtı. O dəqiqədə yeri bəhanə keçdi hələ. Surətə cavab. Surətə cavab düz gedəcək. Bugündən sonra bir 5 il, 6 ildə bu surətə cavabları dinləyəcəyik. Orasını düz deyirsən ki, kimsə çağırıb deyib ki, şifirə. Hamını çağırıb çağırdılar, Sardar bəy. Təkcə surəti yox. Eyni mərkəzdən başqatma idara olunur Sərdar bəy. Eyni mərkəzdə. Başqatma əməliyyatını keçirdən eyni mərkəzdir. Rusiyada da bilmirəm. İranda da bilmirəm. Frəngistanda da bilmirəm. İngilizistanda da bilmirəm. Hardalığım bilmirəm. Amma bilirəm ki, eyni mərkəzdən idara olunur bu başqatmaq. Nə lazımdır bu başqatmaq? Sərdar bəy, sən bilmirsən ki, kimin günahkar olduğunu deməyəcəm. Amma həmişə dediyimi təkrar eləyəcəm. 4 iyun 93-cü il hadisələri olmasaydı, Qarabağ bu günə qalmayacaq. Azərbaycan bu günə qalmayacaq. Kimdir günahkar? Onu bilməyə borçlu və səlahiyyətli olan şəxslər qəşəh bilirlər. Qəşəh bilirlər. Bəs dördüyün ilə qəfildən göbələkdi, yerdən pırtladı çıxdı. Yox, Sərdar bəy, yox, göbələk döyüldü. Yerdən pırtlayıb çıxmadı. Mən çox demişəm bu haqda. Güman etmirəm ki, mənim çıxışlarıma qulaq asırsan. Çünki sənlə mən son illərdə görüşdük mətbuat mərkəzində bir 4 il bundan əvvəl görüşdük deyəndə ki, orada rastlaşdı baxışlarımız bir-birinə. Mən sənin baxışını orada gördüm. Sifətin rəngini də dərhal duydum. İnanmıram ki, sən mənim çıxışlarıma qulaq asasan. Ona və yaxud da vaxtın ola qulaq asasan, adını belə qoyaq. Adını belə qoyaq. 4 iyununsa birdən-birə pırtlayıb çıxmamışdı ortaya. 4 iyunun açıq-aşkarı başladı 21 yanvarda Ağdamda. Ağdam olmuşdu, xarici və daxili xüsusi xidmət orqanlarının poligonu. Bəli. Nə dediyimi məsuliyyətin yaxşı dərk edirəm mən, Sərdar bəy. Nə dediyimi məsuliyyətini yaxşı dərk edirəm. Bəli, 1988-92-ci illərdə Ağdam olmuşdu xarici və daxili xüsusi xidmət orqanlarının sahibsiz qoyulmuş bir poligonu. Hamı ora atın minən çapırdı Ağdama. Çatdılar və axırda da məhz Ağdamı qoydular yaxşı günə. Niyə məhz Ağdamı deyirəm? Çünki Ağdamdan sonra Qubadlı da, Cəbrayıl da, Füzuli da, Zəngilan da geri çöndükə Ağdam yoxdur. Apor yoxdur. Qarabağın aporu, dayağı Ağdamıydı. Vurdular, kökündən baltaladılar Sərdar bəy. Ondan sonra da yerdə qalan rayonlar yetməli idi. Da arxa olmayandan sonra qabaqdakı nəyə bilər? Da Şuşanı Laçını verəndən sonra nəyəmək olar? Şuşanı Laçını təfir verir erməniyə, dəhlizi aç erməni ləşkərinin üstünə. Hələ demirəm, harada daha kimlər nəyə qorusunlar, haranı qorusunlar. Onu mən demirəm, onu çox adamlar deyir. Mənim deməmə ehtiyac qalmır. Ehtiyac qalmır. Kül olsun o Qarabağlının başına ki, yurdu, yuvası, evi, eşiyi yana, biran qala, yenə də ağlı kəsməyə, gələ başın qoşa başqatanlara. Gələ başını qoşa
başqa atanlara 28 dotara gözləyək. Lazım gələndə gedəcəyik Kəlbəcərə. Lazım gələndə Laçının o yüksəkliyindən darmadağın dağıdı vermənin ağzını ziracaq. Zəngəzuru da qaytaracaq lazım gələndə. Lazım gələndə Dərələzi də qaytarbalacaq. Köyşəni də hələlab İrəvanı dalacaq. Kür o didərginin başına ki, bütün bu nağıllara inanın. Aptaboyunuza deyirəm. Heç kəs, heç bir halda, heç bir zaman sizi Qarabağa qaytarmayacaq. Hələ nəyin ki, Zəngəzura, Göyçüyə, Dərələyəzə və İramana. Hələ buradan danışıram mən bu. Xaçın sayının 30 metrliyindəki Baş Qərbək kəndindən danışıram. Heç kəs heç bir bak qaytarmayacaq. Özünüz baş qatmadan ayılıb, özünüzə gəlib, məni görmür. Məni görəndə elə bilirsiniz, cin görürsünüz də. Məni görməyin. Gözünüzü yumun, məni təsəvvürünüzə gətirməyin. Amma səs mənim yox, başqasının səsi hesab edin. Fikirləşin ki, ayə. Ay, balam, bu danışan insan hər kimdirsə, əkşi, əsil həqiqəti deyir, bizi qəflət yuxusundan oyadır. Ədədə baba qəbirlərimiz orada, ulu yurtlarımız orada, elimiz olamız viran qalıb. Biz gəlmişik Bakıda bayrağa bürünüb, başqatma oyunlarında iştirak edirik. Özdə iştirakımızla da fəxr edirik ki, mübarizə aparırıq. O demokratiya deyilən haqqında bugün çox danışmışam. Sərdar bəy istəmirəm, yenə danışım. Dinləyənləri yorum. Amma istər istəməz sözü də gəlir saxlamaq olmur. Hansı demokratiyanı müdafiə edirik? O əmcəyin açıb, dədəsinin ağzına olan yerin açıb küçələrdə göstərən ki, bura mənimdir, kimə istəyərəm, onu da verərəm. O demokratiyanı gətirdiyimiz. Və yaxud sayırları, saymanın qutarası deyil, odur. İnsan hüquq və azadlığı yaxşı şeydir. Hansı köpəoğlu istəməz ki, beynəlxalq konvensiyada nəzərə tutulmuş insan hüquq və azadlıqlarına tərəfdar olmasın. Şəxsən tərəfdaram. Amma mən nə insanam axı? Mənim də hüquqlarım tapdalanıb axı. 28 ildir mən gedirəm özümün doğulub, böyüyüb, boya başa çatdığım yurdum talan olub, viran olmuş yerinə 300 metrlikdən baxıram. Gözümlə görürəm. Bakıda Sərdar bəy, özün bilirsən ki, son illər öz halal zəhmətimlə çoxları kimi mən də məhkəmədə nümayəndəlik institutunda gedib müdafiə ilə məşğul olurdum. Bakıda yarım qarış torpağı üstündə qardaş qardaşı, bacı, atanı, nə bilim, oğul qızı məhkəməyə verirdi. Yarım qarış torpağın üstündə. Bugün də elədi. Bugün də elədi. Bu millətin nələri qaldı orada bir anaya çevrildi. Zarafat gəlir bu bizə. Mən bunu sizə gilə eləmirəm, ey Sərdar bəy. Mən özümün külərin giləyin sənə eləyirəm. Bəli. Öz həmyerlərimi giləyin sənə eləyirəm ki, yurduna qayıtmağa bəzinə, ay dünya, ay BMT, ay ATƏT, ay Avropa Məhkəməsi, ay Avropa Şurası, biz də insanıq. Ermənistan bizim mülkü və siyasi hüquqlarımızı 30 ildi pozmaqda davam edir, 32 ildi. Belə demə əvəzinə, gəlib başın qoşub Bakıda başlara baş qatır. Və adını da qoyur ki, mübarizə edirəm. Kimlə mübarizə edirsən, haydi dərgin.
Əbdürrahmanla elədin, Ağ günə qaldın. Ayazla elədin, rəhmətli Kəmran Bağırovla elədin, Yağın Məmmədovla elədin, Əbülfəz Elçi bəyi gətirdin, çiğnində gətirdin. Bəli, bəli, bəli. Əbülfəz Elçi bəyi çiğnində gətirənlərdən biri də sən oldun, haydi dərgin Qarabağlı. Sonra da Əbülfəz bir gecənin içində getdi, İndi də bugün deyirlər ki, xalq o cümlədən Qarabağlı qalxıb Əbülfəzi 32 kilo çəkisi olan Nazım Bayramın hücumundan müdafiə eləmədi. İmperiyanın ağzını cırıb, Azərbaycanı onun əlindən alıb müstəqil edən insanlar Nazım Bayramı görəndə qorxdular və yaxud da dedilər, qardaş qana xıtmayaq. Bugün Nazımın qanın şəlləri, baxırsan da, bugün baxırsan da, Sərdar bəy, bu yazılara, danışıqlara, amma burcudan kim deyirlər, yox, qardaş qana axıtmaq istəmədik. Nə qardaş qana axmışdı? Sərdar bəy, qardaş qanını axıtmışdılar 1993-cü il yanvar ayının 21-də Ağdamda Əfətli məktəbini partladıb 34 nəfəri həyatdan məhrum eləmişdilər. 84 nəfərə qədər də adamı şikəst eləmişdilər. Onun o 110 neçə nəfərin 90% Bərdə Ağdam ərazisindən çağırış edilmiş cavan cavan uşaqlarıdır. Biri də mənim qohumum. Bilirəm, sənin də qardaşların Allah yerin behişdə eləsin. Hər ikisinə Allah rəhmət eləsin. Qardaşın balasını da, qardaşını da onlar Qarabağın yolunda canın da qoydu, qanın da verdi, ömrün də verdi. Bunu itirsəm burnundan gələr, itirsəm nakşı olun, nakşı olaram, köpəoğlu olaram. Onlar getdi, mənim yurdumun üstündə canın qoydu. Mən özüm də gəlim indi Bakıda qoşunum başı başlara başlayım, bayrağa bürünüb kişələrdə konsert verməyə. Onda elə sən özün mənə deməzsən ki, namusun qeyrətin olsun, mənim qardaşım da, qardaşımın balası da sənin kəndinin üstündə getdi. Şəhid oldu, sən gəlib burada Bakıda konsert verirsən, elə birinci sən deyərsən, Sərdar bəy. Dərim fikirləş, sən hissiyyatlı adamsan, dərim fikirləş nəyi deyirəm. Surət Hüseynovu bağdar etdilər ki, çıx, cavab ver. O çıx, cavab ver, gəlsin, danışsın deyənləri də eyni mərkəz idarə eləyir, Sərdar bəy. Mən bu qədər dedim, bilmirəm, kimi xoşuna gəldi, kimi xoşuna gəlmədi, özü bilər, mən xoşa gəlmək üçün danışmıram. Kimlərinsə xoşuna gəlmək üçün danışmıram. Həmişə danışanda danışıram, dərdimi danışıram, ürəyimi boşaldıram, ayrı bir şey eləmirəm. Bilənlər də bilir ki, 100 dəfələrlə demişəm, mənim heç vaxt məkirli insan olmamışam. Düzdür, əsəbiyəm xarakterdir. Əsəbi vaxtımda gözümün nuru balam var. Əsəbləşsəm gözümə görünməsin. Çəkisin bir yarım metr aralıdırsın. Əlim satsa ya o mən öldürəcək, ya mən onu. Amma əsəblərim sakitləşəndən sonra oturub dəqiq, obyektiv fikirləşən insanım. Heç bir vaxt ədalətsizlik eləmərəm. Heç bir vaxt həmişə yalvarmışam ki, ay məni yaradan Allah, məni heç kəsə möhtaş qoyma. Məni elə günə qoyma ki, mən gedim kimə sasrığımı. Məni elə günə qoyma ki, mən kiminsə köməyinə möhtaş qalım, ay Allah. Bugün də qalmadım, qurban olum, ay Allah. Bugün də qalmadım, əlim işləyir, ayaqlarım işləyir.
Gicellene gicellene olsa da yeriyebilirim. Hatta düzdür, bir il bundan evvel sürmüşüm maşını, idare eləmişim. Keçen il ya, ondan beri idare eləməmişim. Ama hiss edirəm ki, yaxın mesafeye idare eləyə bilərəm. Üzümü özüm təraş eləyirəm. Bütün işlerimi özüm yerine yetirə bilirəm. De hiç kimi mühtaç kalmamış. Ama Allah göstermesin, mühtaç kala da bilərdim. Bu elə bir xəstəlikdir ki, Allah göstərməsin, adamın boğazı da tutulur, qaşığının ağzına su tökürlər, uda bilmir, əl işləmir, qol işləmir, baş işləmir, kimdir yadından çıxardır, özü-özünü yadından çıxardır, unudur, yaddaş itir, gedir, min şükür ki, elə günə düşmədi. Və məhz, bax bu baş qatmağa görə əsəbləşdim oldum, Sərdar bəy, and olsun bir yaradan Allah. Çığırdım, dad döydüm ki, bu milleti birbirine kırdırmayın. Bu döyüşçüleri, Qarabağ veteranlarını birbirine, jurnalçıyım deyip hopanı çıvarıya kırdırmayın birbirine. Eşiden olmadı. Onlar çok oldu, ben tek oldum. Əsəbləşdim, əsəbləşdim, axı dözümü şikayet edelim. Kime neyledim? İndi de dözmürəm, kardeş. Düz deyip, dözmüyüb neyini yerim. Ama yok. Xəmir yeyənin acizi olmur. Allah göstərməsin, dözmərəm. Çox şey ola bilər. Dözmərəm. Çox şey ola bilər. Və o çox şeyin nə? Başqatması uzun illər davam edir. Deyirəm də, indi də ona başlayarlar. Jurnalçıyam, araşdırıram. Nə bilim, kimçiyam. Bir də görəsən, zəh vurub mənə. Biri WhatsApp səsi atıb. Aha qanış, yorma də özünü. Sənə 100 yol deyirəm ki, yorma özünü. Bunun səsini almışam. Aha qanış, bax görürsən, bununla çıxmıram mən efirə ki, zəng edib efiri poza biləsən. Mən stasionar qurğularla çıxıram. Bu da telefondur. Durub burada səsini də almışam. Sən zəng eləyəndə çıx. WhatsApp-la zəng eləyirsən. Nə qədər sənə deyim, hə? Sənin ağaların da belə sənin kimi həyasızdır. Bir abırınız ismətiniz olsun, də, abırınız ismətiniz olsun. Ay bunun valideyni, mən yenə deyirəm, ay bunun valideyni, başa sal. Başa sal, istəmirəm mən. Baş qatma mövzusu yaratma istəmirəm. Başa sal ki, abala. Yorma özün, o bırakmayacak seni. Başa sal. Uşağınızı başa salın. Aparıp hərəsin bir turlamışsınız bir yad ölkəyə. İndi o yad ölkədən Azərbaycana xox gəlirlər, xox. Sonra da başlayırlar ki, plankas yaxşı hökumətlidir, plankas devirdi. Kamran Bağırov yaxşı hökumət olsa onu devirməzdilər. Allah rəhmət eləsin. Ayaz Mütəllibov yaxşı hökumət olsa onu devirməzdilər. Yağım Məmmədov yaxşı hökumət olsa onu devirməzdilər. Əbülfəz Əliyev özü yaxşıydı, ətrafı pisidi, onu surət devirdi. Nə bilim, Heydər yaxşıydı o vaxt, indi pisdi. Allah rəhmət eləsin cəmi ölənlərin hamısını. 32 ildir Sərdar bəy, adam yorulur. Həqiqətən yorulur. İnsan elə təkcə yeməkdən, ifrazatdan ibarət deyil axı. Özün yaxşı bilirsən axı. Və mən mahiyyət söhbəti eləmirəm. Niyə? Çünki Sərdar Cəlaloğlu ilə mahiyyət haqqında danışmaq ədəbdən kənar olar. Ona görə ki, elə mahiyyət kitabını sən özün yazmışsan. Məndə də bax, o da orada var. Elə bilmə, sənin kitabın yoxdur. Var məndə. Nə deyim valla? Sərdar bəy, sən balalarımızın canı, əgər baxmamısansa, Qurban Məmmədovun verişlərinə bax və inan ki, mən yalan demirəm. Surət gəlsin, efirə çıxsın, tələbini qoyan düz 2 ildir
Qurban Məmmədovdur. Axır ki, o kişi də çıxdı, danışır, hələ danışır, qutarmayıb. Hələ bu cür haykü başlayıb. Hələ gör danışıb qutarandan sonra nə olacaq? İndi biz oturaq 28 ildə büyündən sonra, 28 ildir surət pisdir. Əbülfəz yaxşıdır və yaxud da əstağfurullah, Allah rəhmət eləsin. Əbülfəz pisdir, surət yaxşıdır. Baş qatmasına başımızı qatmışıq. İndi 28 ildə bundan sonra oturaq həmən mövzuya baş qatar. Nədir bu? Nədir bunun adı? Yenə təkrar edirəm, səhər-səhərdə elan vermişdi. Həmin elanımı təkrar eləyirəm. Azərbaycandakı ictimai, siyasi və hərbi vəziyyət barədə istənilən partiya liderinin başda yap olma şərti ilə konkret sualıma konkret cavabı hazırım. Görün bir dənəsinə səhv cavab verəcəm, özü əsaslandırır cavab verəcəm mən. Elə belə nağıl yox, təxəyyül yox. Konkret sual verin. Nə barədə verirsiniz, verin. Tək sizdən getmir söhbət. Azərbaycandakı bütün siyasi partiyalardan gedir. Azərbaycandakı bütün ictimai təşkilatlardan gedir söhbət. Həmin partiyaların, ictimai təşkilatların istənilən rəhbəri rəhbərdən gedir söhbət. Mən rəhbərdən aşağılarını itələməyin. Özünüz çıxın. Konkret sual qoyun, lakanik. Lakanik də hə yox, hə yox cavab verəcəm. Öz əsaslandırmış cavab verəcəm. Və axırda bizi dinləyənlər görəcək ki, bu kişidə təqsiri yoxdur. Vallahi bu kişi heç kimin tərəfçisidir. Mən heç kimin tərəfi olmadım, ola bilmirəm. Ola bilmirəm də. Heç kimə qərəzli olmadım. Ola bilmirəm. Ola bilmirəm. Mənim bir nömrədə problemim o deyil, dağılan yurtlarımızdır. Arakeldə qalan papaqlardır. Kim yaxasın qarağa çarsa ki, yox, Qarabağlıların papağıdır, bizim deyil, onda ayrı cür də deyə bilərəm. Onda başqa cür deyərəm. Hələ ki, abırla, ismətlə deyirəm hamımızın papağımızdır. Hayqanışda qalıb. Papaq qalıb Hayqanışda, biz surət pisidir, Elçi bəy yaxşıdır. Və yaxud Elçi bəy pisidir, Surət Hüseynov yaxşıdır. Və yaxud Elçi bəy agentidir, Rusiyanın KGB-sinə, Surət təmiz oğlanıdır. Və yaxud da əksinə, o agentidir, bu təmiz oğlanıdır. 30 ildir bununla baş qatırıq. Azərbaycan siyasətçiləri. 30 ildir bununla baş qatırıq. Bir şey eləməmiş. Mənə kimin sözü varsa telefonla da zəng eləyə bilər. Hər şəndi Hayqanış telefonu zani saxlayır. Tez-tez zəng vurur oradan xaricdən. Bax, görürsünüz. Tez-tez. Bax, belə zəng eləyir. Dayanmadan zəng eləyir ki, mənə zəng eləyə bilən olmasın. Əlacı ona qalıb da. Kimin nə sözü varsa, sualı varsa konkret. Bax, bu mövzu üzrə. Baş qatmaq mövzusuna aid kimin konkret sualı varsa yazsın ora. Mən burada sual görmürəm. Bircə Vüqar Mustafayev bir kəlmə ora çat bölümünə özünün rəyini yazıb sağ olsun. Hamı heyl olmalıdır Vüqar Mustafayev. Təhmin olmağına nə edə bilərəm ki? Özünüz deyirsiniz ki, tək əldən səs çıxmır. Özünüz deyirsiniz bunu. Elə mən də deyirəm. Tək mən deməklə, mən heylə olmaqla deyil, gərək hamı heylə olsun. Gərək hamı, mən anlamıram, biz siyasətdən əvvəl kişilik var, kişi yaxı biz. Kişiliyin, mərdliyin qaydaları, qanunları var. Onu heç bir şey dəyişmək olmaz. Olmaz elə. Dəyişmə olmaz. İyrənc, iyrənc əməllər törədib. Adını siyasət qoyuruq biz. 32 ildə Azərbaycan belə.
32 ilde Azerbaycan'da insanlar var ki iğrençliğe, bütün növ iğrençliğe el atırlar. Adında koyuyorlar ki siyasetti de böyle olur. Hayır, siyaset değil. O Azerbaycan'da sizlervari siyaset olur ki hele iğrençliğe el atırlar. Bu ümumi sözümde Serdar Cəlaloğlu'na ait değil. Bak bu fikirlerim. Mən o barədə, o insan barədə sözümü demişəm, başa çatdırmışam. İndi özü bilər, məni pis başa düşər, yaxşı başa düşər, özü bilsin, Allahı bilsin. Özü bilsin, Allahı bilsin. İnanmırsa açar baxar Qurban Məmmədovun çağırışlarına, görər ki, mən düz demişəm. Qurban Məmmədov dilə bir nömrədir, surət çıxsın, danışsın tələbini qoyan, Surat Məmməd, Qurban Məmmədovdur. Öz də Sərdar Cəlaloğlu şuna deyir ki, 4 il hadisələri deyil, bir şey deyil. Niyə 4 il hadisələri deyil? Bugün iyulun 12-sidir. Artıq 12-sidir. Surat də bir həftədən artıq əvvəl hələ başlayıb. 4 iyul ərəfəsində Laçın Məmişovun ekranı basitəsilə başlayıb danışmağa da. Danışmırdı xoyusam. Danışmırdı, qarışmırdı. Bezmişdi, iyrənmişdi. Bezmişdi yox, iyrənmişdi. Bunlar çağırdı. Ay Sərdar Cəlaloğlu. And olsun məni yaradana bunlar çağırdı. Kirmədilər. Çıxsın, cavab versin. Sonra çıxsın, cavab versin. Demirəm, iki dəfə də mən özümü sağlaya bilmədim, çıxdım ekrana, gək ki, surət mən, buyur, sualını ver, cavabını verim. İndi də Sərdar bəy, bütün Azərbaycanın 56 dənə rəsmi, qeyri-rəsmi siyasi partiyası var. Bütün o partiyaların başda yap olmaq şərti ilə, başdan birinci ilə yapı deyirəm. Sonuncu da hansı partiyadır, siz aranızda bilirsiniz də, siz partiya üzvləriniz deyir ki, bizimki yeydi, o birisi düddülüdür. Mən demir ama. İndi kim yeydi, kim düddülüdür, kim yey partiyasının sədridir, kim Keşkoşanın, kim düddülünün hamısına deyirəm. 4 iyunun start açarı 21 yanvar Ağdam Əfəddi Məktəbinin partladılması ilə əlaqədar başlanmış cinayət işindədir. Buyursun, hansı partiya sədri əsil həqiqəti öyrənmək istəyirsə həmən cinayət işini götürsün, materiallarını oxusun. Var orada, hamısı var. Hamısı var. Ən naşı müstəntiq də o cinayət işini götürsə, orada mən bildiyim qədər bir dənə saxtalaşdırılma aparılmayıb. Kimin ağzından nə çıxıbsa, o cürdə ifadələr alınıb, tikilib cinayətçinin arasına yekun qərar qoyulub ki, şübhəli şəxs müəyyən edilmədiyi səbəbindən cinayətçinin istintaqının icraatı qeyri-müəyyən müddətə təxir alınır. Bax, belə bir vəziyyətdədir. O işi götürün, siz siyasi partiyalar. Orada hər şey aydındır. Təqsirkar. Hansı tərəfdir? O dəqiq orada görüləcək. Bax, oradan başladı, Hərrəndi Ağdərədən keçdi, gətirdi çıxartdı Gəncəyə, yekun finalı Gəncədə elədilər. Nə qədər insanda Gəncədə qırıldı. 4 iyunda qırıldı. Əbülfəz Əliyev isə 17 iyunda getdi, qardaş qırğını axmasını istəmədi. Axmışdı qardaş qanı Sərdar Cəlaloğlu. Qardaş qanı Əfəddidə axmışdı, qardaş qanı Gəncədə axmışdı. Axmışdı. Yalan demirəm ki. Göbələk deyil deyil o insanlar, Sərdar bəy. Sən bəlkə də bilirsən, Gəncədə ailələr var. Bugünə qədər də balasını, qardaşını hətta təsəlli üçün özlərinlə andırırlar ki, devlət xüsusi xidmətə göndərib harasa, nə varsa qayıdacaqlar. Mən istəmirəm adını deyim. O qadınlar ana da, bacı da mənim yanımda çox olurlar. Ürək ağrısız keçirdirəm bu dəqiqə.
yadıma düşerdi. Göbelek döydü onlar Sardar Bey. Onların mal bazarından koyun əbəzi alıp orduya katmamıştılar Sardar Bey, onlar insanın. Onları büyütmek için valideynler ne zulümler çekmişler Sardar Bey. Apardılar, bəli, məhz apardılar o iki toskada, Ağdam Əfətlisində, Gəncədə qırdılar. Hələ Füzulidə törədiləni demirəm. Bir dənə də bənzəri Füzulidə olmuşdu. Onun üstünə gəlmirəm hələ. Apardılar eylələri. Buyurdu axtardıqları. Budur 1 milyon didərginin siyasi və mülki hüquqları ermənilər tərəfindən 32 ildir pozulmaqda davam edir. Cenevre konvensiyasındakı 10 qadağanın 10-unu da erməni pozmaqda davam edir. Amma mənim Azərbaycanımın siyasi partiyalarının bir nəfəri gedib otumur o Avropa Şurasındakı qardaş bu nədir, buna elə oturan belə deyir. Vaginası sərbəst olan qızın hüquqlarını pozdular. Qoymadılar kişada daha çox bağırsın ki, vagina mənimdir, kimə istəsəm onu da verərəm. Onu elə qəşək çatdırırlar ona ki, İlham Əliyev rejimi əmcəyin açıb Ursetin dayanlı karovaları kimi kişədə barba bağlan ki, vagina mənimdir ki, əlində də şuar. Kimə istəyirəm, ona da verərəm. Yürüdülər o dəqiqə, danosa tördülər ki, Avropa, bax, İlham Əliyev rejimi bu cür abırlı, ismətli, həalı xanımı bunun polisi zor tətbiq elədi. Kibri özdə abırlı, həyalı, ismətli xanıma. Əgər abırlı, həyalı, ismətli xanımlardırsa elələri, onda üzr istəyirəm o abırsızları, onda gör nə gündədir. Abırlısı o gündə olan qadının, onda təsəvvür edirsinizmi ki, hələ abırsızı gör nə gündədir. Bəlkə səhv deyirəm, Sərdar bəy, axı sən yenə deyirəm, ədalətli adamsan axı. Axı ədalətli adamsan, Sərdar bəy. Mən surəti müdafiə etmirəm. Sərdar bəy, surətin mənim müdafiəmə ehtiyacı yoxdur. Heç İlham Əliyevin də yoxdur, heç Sərdar Cəlalovunun və yaxud da qeyri partiya sədrinin. Heç kəsin, heç kəsin mənim müdafiəmə ehtiyacı yoxdur. Ki mən kimi dəsə müdafiə edəyəm. Amma başımızın üstündə Allah var axı. Allahı danmaq, nə bilmi, bəziləri dana bilir, mən dana bilmirəm. Eho gələ bilər. Niyə gəlsin eho uşaqlar bilmirəm. Məndə başqa bir qurğu açıq deyil. O birisi kompüterlərim də bağlıdır, telefonum da açıq deyil, öfrə çıxmamışam. Niyə eho gəlsin? Ola bilər mikrofona yaxın oturmuşam, səs ekrana dəyir qayıdır, o mümkündür. Texniki baxımdan mən gözləmirəm ki, ay qəşək görüküm, ay yaxşı görüküm, nə bilim mənim ekranım lider olsun, yox, mən dərd danışıram, dərdimi danışıram, mənə kifayətdir, səsim orada gəlirsə, bəsdir, mənim dərdim yüngülləşir və danışdıqlarımı da heç bir vaxt, bugün üçüncü dəfədir mən danışıram, heç bir vaxt yalan danışmamış, heç bir vaxt. Gözləyirdim ki, bugün ortakı o başqatmaya əleyhinə çıxışımdan nəsə bir ibrət olar, amma açdım, indi baxıram ki, aşı yox, ibrətlə gəlsin. İbrətlə gəlsin. Vüqar, çox sağ ol oğlum, elə yazma. Vüqar Mustafayev. Elə sözləri heç mən də xoşlamıram. Həmi də çox-çox adamlarda qıcıq yaradır, Vüqar. Kimin evini yıxmaq istəyirsinizsə, o adamı tərifləyin ki, xalq bunun dalınca getməlidir. O dəqiq hamı töküləcək onun üstünə, onu şərləyəcəklər o adamı. Ləkələyəcəklər.
böhtan deyəcəklər, həbs etdirəcəklər, daşqalaq etdirəcəklər ki, Azərbaycanda başı tərpənən ardınca 100 kişini aparmağa bir kişi tapılmasın. Kim eləyir bunu? Bunu da gələr, Arakenlə qanış eləyir. Vallahi əl çəmir. Bax, əl çəmir. Bax, baxırsınız, bax. Bu deyir ya, elə bir üçdən, bax, zəng eləyir. Yenə həmin növrədir. Nə lazım? Nə olsun? Kimə nə manəşidir? Onsuz da mən ekrandan hamının içindəki dərdi deyirəm də. Kimləsə mənə ehtiyacdır, zəng eləsin, dərdin desin. Amma mənə ehtiyacdır. Buyursun, istənilən Azərbaycan siyasi partiyası sədrinin mənə verəcəyi suallara ləyaqətlə, ədəblə, mərifətlə cavab verməyə hazıram. İstənilən siyasi lideri, istənilən ictimai lideri, istənilən sualına, lakin qısa, konkret sual qoysun, konkret iki kəlməyində əsaslandırılmış cavab qoyun. Buna həvəsim var. Özdə istədikləri ekranda, mən heç öz ekranıma dəvət eləmirəm. İstədikləri ekranda, düzdür, mən durub ki, harasa nəciyəz.az redaksiyasına gedəsi deyilən, ekranlara desinlər, Skype-la qoşulun, WhatsApp-la qoşulun, telefonla qoşulun. İstənilən, otursun orada o jurnalist, istənilən fırlançaq cavabı versin. Mən fırlançaq cavabı, sual vermək olar. Ay, ömrü boyu məni dindirmiş, sayı hesabı olmayan müstəntiqlər, prokurorlar, məhkəmə hakimləri mənə fırlançaq sual vermək olar. Siz deyin də, siz başa salın bunları. Kəvala, özünüz işə salmayın. Mənə fırlançaq sual yox. Həmi də, həqiqət elə bir şeydir ki, onun qarşısında nə qədər fırlançaq sual qoysan, yenə hərlənib gəlir çıxacaq həqiqətə. Buyursunlar, istənilən şəxs hazıram. Çox danışdım bəlkə də bugün. Sizləri yordum. Amma yenə deyirəm, danışsa mən də sakitləşirəm də, o içimdə daxilimə yığılmış o ağrı, acı azalır, nisbətən azalır. Hərdən özüm hiss eləyirəm ki, dedikcə dərdimi yüngülləşirəm. Və özüm özümə təsəlli verirəm. Sən ki, gedib qoşulmursan başqa atanlara, sən ki, başqa atanlarla məşğul olmursan, sən ki, haraysa alırsan həməşə ki, ay əhali, başınızı qatmayın, heç kəs sizi sizdən başqa o yurtlara qaytarmayacaq, heç kəs. And olsun Sərdar bəy, məni yaradan Allaha səhər İlham Əliyev o müddəti başa vurursa, növbəti prezident seçkilərdə siz şəxsən prezident olsanız, Sərdar Cəlaloğlu olaraq və yaxud da istənilən bir partiya lideri, and olsun bizi yaradan Allaha, onlar da bizi yığıb eşalona qaytarası deyil Qarabağa. Qarabağa, Qarabağ didərgini özü qayıtmasa, heç bir zaman, heç bir halda və heç kəs onları qaytarmayacaq. Qarabağı biz yalnız o vaxt görə biləcəyik ki, dediyim qaydada, dediyim təlimatla gedək orada o darvazanı bizim üzümüzə bağlayanları və bizi sülhünən təklif eləyənləri, o deyirləri gələndə xalqları sülhə hazırlayın. Onların dilindən tutaq ki, gəlmişik. Heç hazırlamağa maya qoymaq lazım deyil. Deyil, gəlin açın qapını, Ermənistan, Azərbaycan, BMT, ATƏT, BBC televiziyası, xalası, nənəsi, nə bilim, unitaz.az saytı və yaxud da qeyrət.az saytı, filan saytı
gəlin burada, bax gəlmişik, gəlin bu. Bunu eləməsək, ya siz məndən qəşəb bilirsiniz, ay siyasi partiya sədirləri. Məndən də qəşəb bilirsiniz, bunu siz məndən qat-qat artıq bilirsiniz ki, elə etməsək, heç kəs, heç zaman, elə bax bu cür, nə tər ki bu surət Elçibəy danışıqları ilə baş qatırıq, elə də atət gəlib, baş qatıb gedəcək. Budur, başqa şey yox. Mənə suallar görmürəm, görmüş olsaydım cavab verərdim, sual yazan yoxdur. Hə, mehman, Qürbətov, moment istini, elə də demək olar. Həqiqət momentləri də demək olar, bəli, həqiqətin anı da demək olar. Ayrı əlimdən bir şey gəlmir, başqa bir şey gəlmir. Əgər mənim 100 min tankım, 100 min təyyarəm, 100 min BMP, 100 min nə bilim müasir başqa növ silahlar, raketlər, plan, peşməkan və yarım milyonda əskərim olsaydı, təsəvvürünüzə gətirin, yenə mən müharibə əmir verməzdim. Çünki görürəm, sağımda İranı, bu tərəfində Rusiyanı, okeanın doğusunda Amerikanı. Mən bunu qəşək görürəm. Və onların diplomatik dildə tələblərini görürəm. Mən müharibə əmri verməzdim, hətta əlimdə o boyda silahlı qüvvələr olsa da. Bu mümkündür. Ağlı kəsən gözü görən görür. O gəlişi gözəl sözlər deyirlər, müharibədən başqa çıxış yolu yoxdur. Bax, onu deyən adam var. Özləri məndən də, sizdən də yaxşı bilir ki, o gəlişi gözəl sözdür deyir. Siyasi imiş artırır özünə. Güya kişi əlində vallahi onu, həmən şəxsin özünü bu ölkəyə prezident qoysam, seçsəm, səhər başqa cür dəyəcək ki, yox, bilirsiniz, məndə dünən elə düşünürdüm. Amma indi görürəm ki, yox, elə yaxşı yolu danışıqlar yolu. Necə ki, Kamranı qov, Əbdürrahmanı qov 20 yanvar törənsin. Şuşanı, Xocanlı törət, bəhanə olsun, ağzı devirək. Laçını ver, bəhanə olsun, Yağubu devirək. Əbülfəzi gətirək. Əbülfəzi də gətirəndən sonra səhərdən danışıram, nətər oldu. Gətirdiyi oturtduq. Müharibə deyim, 5 il çığıram, 4-dür. Qüvvələr hakimiyyətə gəlib əyləşən kimi, keçən dəfə demişəm, Pənah Hüseyin öz başına heç kimə demədən, ya Arif Hacılı, durur sosiyyə edirdi danışığa Rusla, olur elə. Bu mümkündür. Ölkənin rəhbəri göndərməsəydi, Pənah Hüseyini güllə qabağına qoysan, gedib Qrasovdan ya qeyrisi ilə sosiyada görüşüb xahiş eləməzdi ki, ermənilərə deyin, atəşi dayandırsınlar, oturaq danışıqlar yolu ilə məsələni həll eləyir. Amma o dörd nəhəng-nəhəng prezidentləri devirdik, qovduq, 20 yanvarın zülmünü çəkdik, Xocalı əzabını gördük, hamısında da qışqırırdı ki, qovun prezidenti, güllər baran eləyin. Bunlar Rusa satılmış adamlardır. Özümüz gəlib əyləşən kimi Pənah Hüseynə bir izamiyyət vərəqəsi yazdıq Arif Hacılı ilə ki, gedin Moskvada Pavluşa Qraçovla görüşün, o köçəriyanla zəng eləsin, tapışsın ki, erməni hücumu dayandırsın, oturaq danışıqlarla eləyək. Onu da getdilər orada,
Pavloşa da demişti ki, rəhimsiz gəlməyin. Bunlar da demişdi ki, rəhimimiz yoxdur bizim. Rəhim Qazıyev da istifa verib. Nazir de, yox, rəhim gəlməsə gəlməyin. Bunu Rəhim Qazıyev deyir. Rəhim Qazıyev de deyir ki, Pavloşa Pənaha telefonda demişdi ki, Rəhim Qazıyev siz bura gəlsəniz sizi qəbul etməyəcəm. Həmi elə deyir. Həmi də belədən deyir ki, məni Moskvada səfirimizin binasının qabağında döydürdülər, sifətimi vurdular, qapqara qaladılar, şalvarım zadım çırıq-çırıq olmuşdu. Nə bilim, orada döyüldüm. Orada olmamışdım mı? Pənah Hüseyin də bir dəfə dedi onu Ağdam uşaqları döymüşdür. Vallahi oradakı Ağdamların şüstürü yakından Afşakına kimi hamısını tanıyıram. Onların heç bir eləməmişdi. Vallahi eləməmişdi. Rəhim Qazıyev, Allah haqqı eləməmişdi. Dururdu, həmən uşaqlar yenə orada dururlardı. Nəysə, köhnə palan işi tökməyək. Çünki o palanları söküb, tökdükcə ifunəti yayılır hər tərəfə. Mən bütün partiyasa dirərəm. Düz deyib, bu onların mənafiyinə qətiyyən uyğun deyil. Onların da bu başqatmaları Qarabağın mənafiyinə uyğun deyil. Heç olmasa bircə şeydə vicdanınız olsun, ayılın. Qarabağ problemini Azərbaycan prezidentinə qarşı təzik vasitəsi etməyin. Bunu neçə ildir, 32 ildir Qarabağ problemini Azərbaycan prezidentlərinə, hamısına, el cümlədən deyil ki, bəyədə, təzik vasitəsindən çevirmişsiniz deyə Qarabağ qalıb o günə. Heç olmasa bari indi Qarabağ adilə təzik eləməyin. Mən Qarabağ adilə alver deyəndə onu nəzərə tuturam. Qarabağ adilə alverçilər deyəndə pay alanları nəzərə tuturam. Digərlərini nəzərə tuturam. Elə qəşəb bilirsiniz ki, gecəniz xeyrə qalsın. Çox vaxtınızı aldım. Və hesab eləyirəm ki, məni anlayanlar qaşanganlı. Hələ getdikcə də anlaya biləcəklər. Getdikcə də anlaya biləcəklər. Mən nə qədər özüm-özümə sual verim ki, Cəmal Əhmədov nə istəyirsən? Cəmal Əhmədov nədən narahatsan? Cəmal Əhmədovun istəyi nədir? Özüm sualı verirəm, istədiyini də deyir. Burada hamıya deyirəm, hamı da eşidir. Yenə deyirəm. Hamınızın gecəniz xeyrə qalsın. Allah ağıl artsın sizə. Allah insafınızı bol eləsin ki, Qarabağı, o cür problemi Azərbaycan prezidentinə qarşı təzik vasitəsi olmaqdan Allah Teala xilas eləsin. Əvvəl-əvvəl Qarabağı Azərbaycan rəhbərinə qarşı təzik vasitəsi olmaqdan xilas eləsin. Ondan da sonra bu cəmaata Allah ağıl versin ki, özləri qayıtsın, getsin yurduna. Özləri qayıtmasa, heç kim onları qaytarmayacaq. Unutmayın, bugün, dünən rəhməti Kamran Bağırova, Əbdürrəhman Vəzirova, Ayaz Mütəllibova, Yaqub Məmmədova, Qarabağman, təzik göstərən Əbülfəzəl Şibəy hakimiyyət. Gəldi oturan kimi həmin təziqlə də özü rastlaşdı. Gələcəkdə də siz də rastlaşırsınız. Hər kim gələcəkdə Azərbaycan prezidenti olsa, bu artıq bir miras adətə çevriləcək. Qarabağ məsələsindən Azərbaycan prezidentinə qarşı təziq edin. Oradakı əmirləri, əyindəki dayıları heylə deyir. Bunlara deyir təziq edin. Bizimkilərə də deyir ki, bacı xaracı artırın, belə deyir. Yenə deyirəm, nə qədər danos çox getsə, nə qədər təzik çox alsa, bu xalqın bacı xaracı bir o qədər artıq olacaq. Gecəniz xeyrə qalsın, salamat qalın. Da qonun qonşu da, ailə uşaq da mənim səsimdən bezib, bir də görürsən, gecə saat 2-də çıxıram ekranı.